ABŞ prezidenti Joe Biden video konferans zamanı müttəfiqlərinə Rusiya Ukraynaya hansı tarixdə hücum edə biləcəyini açıqlayıb. Publika az xəbər verir ki, o müharibənin fevralın 16-sında başlaya biləcəyini vurğulayıb. Politico nəşrinin yaydığı son dəqiqə xəbərində Böyük Britaniya, İtaliya, Almanya, Fransa, Polşa, Rumuniya liderlərinin o cümlədən NATO-nun baş katibinin iştirak etdiyi qeyd edilib. Nəşrin yazdığına görə Washington bildirib ki, Rusiyanın hücumu həm raket zərbəsi, həm də kiber hücum ola bilər.